Azərbaycan ordusunun əks hücumları nəticəsində işğal altında olan torpaqlarımız erməni işğalından azad edilir. Azad olunan ərazilərimizin strateji mövqeyinlə danışacaq. Tüş! Sentyabrın 27-sindən başlayaraq təcavüzkar Ermənistanın hərbi siyasi rəhbərliyi öz təxribatçı əməllərini davam etdirir. Cenevra konvensiyası ilə üzərinə düşən öhdəlikləri kobud şəkildə pozmaqla dinc Azərbaycan əhalisinin sıx yaşadığı əraziləri ağır silahlardan atəşə tutur, o cümlədən mülki əhaliyə qarşı müxtəlif cinayətlər törətməyə davam edir. Azərbaycan ordusu əks hücum əməliyyatları nəticəsində bir sıra ərazilərimizi işğaldan azad edib. Azad edilən ərazilərimiz mühüm strateji mövqeyə malikdir. Yüksəkliklərdən Lələtəpə yüksəkliyidir, Tərtərdə olan silsilədir, Murovda olan silsilədir. Demək olar ki, arada qalan bir neçə yüksəklikdən əlavə qalan bütün yüksəkliklər bizdədir. O yüksəkliklər bizdə olduqca erməninin bütün yolu, bütün strateji olan yolları hamısı bizim əlimizə keçir. Döyüş zamanı düşmənin xeyli sayda texnikası məhv edilib, silah sursatı ələ keçirilib. Bu 30 il ərzində ordumuz elə inkişaf etmişdi ki, bəzi dövlətlərdən qabaqcıl dövlətə çatmağa mümkünümüz var ki, sərhəd qoşunları, daxili qoşunlar, quru qoşunlarımız, hava qoşunlarımız inkişaf etmişdi. Bugün balacadan böyüyə hamımızın ürəyi Qarabağda döyünür. Qarabağ Azərbaycanındır. Qarabağ Azərbaycandır.